Abşeron rayonu Xırdalan şəhərində çox mərtəbəli yaşayış binasının ikinci mərtəbəsindəki mənzildə məişət qazının sızması nəticəsində partlayış baş verib. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli İxilas Etmə Xidmətlərinin qüvvələri əraziyə cəlb olunub. Hadisə nəticəsində 3 uşaq olmaqla 4 nəfər xəsarət alıb. Xəsarət alanlar Nərmanov Tibb Mərkəzinin yanıq şöbəsinə yerləşdirilib. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. Partlayış dalğasının zərbəsindən həyətdə park edilmiş 2 avtomobilə də ziyan dəyib. Baş vermiş hadisə ilə əlaqədar Azərqazın mətbuat katibi Eldəniz Vəliyev reala müsahibə verib. Onun sözlərinə görə mənzildə yaşayan vətəndaş texniki şərtdən kənara çıxaraq mətbəxi eyvana çıxarıb. Bu deməkdir ki, kustar üsulla texniki şərtdən kənarda vətəndaş öz mənzilinə, abonent daha doğrusu öz mənzilinə qaz çəkmişdi və nəticədə sızma baş vermiş. Bilirsiniz ki, kustar üsulla çəkilmiş istənilən yerlərdə qaz sızmaları ilə bağlı heç kim sığortalanmayıb, yəni bu hadisənin baş verməsi labüddür və dəfələrlə biz Zokar Azərqaz İstehsalat Birliyi olaraq abonentlərə müraciət edirik ki, texniki şərtdən kənara çıxmaq olmaz. Texniki şərtdən kənara çıxmaq bu kimi fəsadlar törədir. Və mən istəməzdim heç vaxt ki, belə bir hadisə baş versin ki, bizim əlimizdə çox böyük bir dəlil olsun ki, abonentlərə bir daha müraciət edək ki, eləyək ki, yəni texniki şərtdən kənara çıxmağın fəsadı nəticəsi bu olur. Yəni texniki şərtdən kənara çıxmaq, mətbəxin yerini dəyişmək, qazdan istifadə edib su qızdırıcıların hansısa bir obyektlərə, hansısa bir otağa, mənzillərə yerləşdirilməsi nəticədə parametrlər gözlənməmək şərtində nəticədə bu kimi hallara səbəb olur. Biz həmişə Sokar Azərqaz İstehsalat Birliyi olaraq demişik ki, qaz təsərrüfatında qaz nə su deyil, nə işıq deyil. Yəni bunların hamısından daha çox təhlükəli bir xidmət sahəsi olduğuna görə abonentlər həmişə məsuliyyətli olmağa çalışmışıq. Biz dövlət qurumu olaraq heç vaxt məsuliyyətdən çəkinməmişik. Bu məsuliyyət yükümüzü daşımışıq. Amma eyni zamanda abonentlərin də bir məsuliyyət yükü deyilən bir şey var. Adamlar texniki şərtdən kənarda hansısa bir iş görürsə, bunun nəticəsi bu olur. Qeyd edək ki, tibb müəssisəsində müalicəsi davam etdirilən xəsarət alanların vəziyyətləri orta ağır qiymətləndirilir.